Azadlıq Hərəkatı Təşəbbüs Qrupunun üzvləri delimitasiya və demarkasiya ilə bağlı danışıqlara etiraz olaraq aksiyaları davam etdirir. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu barədə erməni mətbuatı yazıb. Bu dinc aksiyadır. Biz Nikol Paşinyanın anti-erməni proqramına etiraz edirik. Dirçəliş partiyasının lideri Ara Zöhrabyan bildirib. Etirazçılardan biri isə deyib ki, bu aksiya türklərə qarşıdır. Məlumat üçün demək istəyirəm ki, Zəngəzurun yolu bağlıdır. Həm vətənlərimiz sərbəst hərəkət edə bilmir. Digər etirazçı isə xalqı aksiyaya qoşulmağa çağırıb. İnsanlar oyanın, bizim aksiyaya qoşulun. Qeyd edək ki, aksiyalara rus meyilli müxalifət qoşulmur. Ona görə də etirazlarda barmaqla sayılacaq qədər şəxslər olur.